Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərində ümumi sahəsi 55 kvadrat olan 2 otaqlı yelçəkən mənzil təqdim edirəm. Təqdimata başladım mənzilimizin zalına. Mənzilimiz əşyalı formada satılır. Yalnız elektronik avadanlıqlar çıxarılacaq. Mənzilimizin zalıdır. Çox gözəl mənzilin proyekti var. Demək olar ki, yəni 55 kvadrat yelçəkən mənzil bazarda yoxdur. Yəni maraqlansaz görəcəksiniz ki, bazarda yoxdur. Amma bu mənzilimiz yelçəkən mənzildir. Bir tək kondisioner danışıq əsasında qalına bilər. Burada mənzilin koridorudur. Gördüyünüz paltar yuvan soyuducu götürüləcək. Mənzilin mətbəxidir. Mətbəx də gördüyünüz kimi aspirator şaxtaya birbaşa quraşdırılıb. Bina tam yaşayışlı bir binadır. Qazı, suyu, işığı fasiləsizdir. Mənzil yerləşir Xırdalan şəhəri, keçmiş Qafqaz Universiteti, indiki Mühəndislik Universiteti tam yanında. Mənzilin sanitar qovşağıdır. Gördüyünüz dolab da qalır. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Burada yataq otağıdır, yataq dəsti qalır. Yataq otağının qarşı tərəfində isə mənzilin balkonudur, istilik sistemi də kombidir. Alıb mənzili rahatlıqla günü bu gün 450 manata, 400 manata kirayə də verə bilərsiniz. Sənəd kupçadır. Təkrar edirəm, Xırdalan şəhərində keçmiş Qafqaz Universiteti, indiki Mühəndislik Universitetinin tam yaxınlığında yerləşir. Liftsiz binadır. Qiymət təyin edilib 80 min manat. Ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.